Mən Azərbaycanlıyam, Milli Birlik yarışmasının maraqlı oyunları davam edir. Maya xanım daha çox musiqi dinləmək və internetdə və yaxud kitablarda axtarış etmək. Dostlarımla vaxt keçirmək, ensiklopediyalarla maraqlanmaq, arada musiqilərə, ən çox da xalq musiqilərinə qulaq asmağı xoşlayıram. Maraqlarım əsasən boş vaxtlarında tarixi filmlərə baxmağı xoşlayıram, bir də ki, futbol oynamağı xoşlayıram. Maraq dairələrim mənim intellektual verilişlərə baxmaq, kitab oxumaq və idmanla məşğul olmaqdır. Vətəni öyrənmək, tanımaq hər bir vətəndaşın borcudur. Odur ki, Azərbaycanımızı tanıyaq və tanıdaq.